Lazer bir təsirde mis, indi, kremli ve klay elementlerini sırtıda hasıl kılınan plazmanı lips spektroskopiyası yardımında tatbik kılış. Aldım bu lips spektroskopiyası hakkında etkileyen bulsam, hazır bir günlük gelip dünyanın yetekçi alımları ilmi tatbikat işlerinde lips spektroskopiyasına bulan kızıkış artık varmakta. Bu lips deyənimiz kısa, İngilizce kısa atama bulup, lazer industriyel breakdown spektroskopiya bu lazer nuru təsirində pərçələnmiş spektroskopiyası hesablanır. Bu usul arxalı elementlərini usulunu saddalıqı, tesiyyəliyi və köprak elementlərini tətqiq qılış imkanətləri mövcud. Bir də elementini aggregat xalatına bağlıq əməz, katlıq, suyuq ya ki qazlıq yiyə, qəndək xalatda bulsuna qəddi nəzər təhlil qılış imkanətinə yiyə. Məsələn, bu usul bilən metal, nanokeramikə, polimer, ya ki yarım ötkəzic elementlərini sifət və muddar cəhətdən təhlil qılış imkanətlərinə yiyə. Məsələn, hazır mən ətkən 4-də elementini ayıt adına bulsam, bu elementlərimiz yarım ötkəzicli və noyab materiallar sırasına girib, elektrotexnologiya, elektronika və xata element qurulmalarının əsasi qısmını təşkil qıladır. Məsələn, mis əgələr deyən olsak, mis elektrotexnikanın əsasi qısmı, ana özlərimizi biləmiz, transformator varmı, başqa qurulmalar varmı, əsasi çolğanma oranlar sifatı da mis elementi işlədilərdir. İndi bilən kremliyəsi yarım ötkəzgeç, xata elementlərini işləb çıxarışda kullanılır. Ama kalay elementimiz isə köprak elektrotexnikada bir mikroskemanı üləşdə ya ki bir-birgə süsləşdirişdə işlətilərdir. Bu elementlərini qayta işləş və qayta tikləşikə hazır gündə ehtiyac cüdə kətdi. Bizim təqdim qılmaqçı olanımız bu işimizdə lips spektroskopiyası yardımında şu 4 elementdə hasıl kılınan plazmanın tərkibi tüzülüşünü, kılışını öz içine aladı. Bunda normal atmosfer şəraitində qatlıq aggregat halatdaki şu 4 elementimizi tolkun uzunluğu 1064 nanometr və impuls doğumluğu 10 nanosekund olan niyadim yak lazeri bilen nurlandırıldı ve hasıl olan emisyon parametrelerimiz nurtalalı optik, ocean optik spektrometri yardımında tahlil kılındı. Bu spektrometrimiz yukarı anıklıkları talalı spektrometr bulup onu anıklanış çekerası 0.025 nanometrini təşkil kıladı ve o 200 nanometreden ta 1100 nanometre aralıkta tahlil kılış imkanını belirledi. Bu kaçtan bu nimada eksperimentimizin skematik görünüşü bir yerdə ana lazer nuru çıxdı. Linza qoyulan ödə nişanımız və qabul qılıcı spektrometrimiz ondan çıxanımız kompüter deyə spektrlər yazılıb alınadı. Bir yerdə qeyd qılınan spektrlərimiz birinci mis elementiniki, indi kremli və qalay elementiniki. Bir yerdə spektrlər yazılıb alınandan keyin qaysı şkala doğru gəlişi, qaysı nəmgə bir zəriyyətli ya ki iki zəriyyətli doğru gelişini bizə nis.gov saytı arqalı acaratı bağlıqanımız. Bu yerdə spektrlərlə görüşümüz mümkün ki 1 və 2 zəriyyətli ionlardan hasıl bulan ion ölçüşləri mövcudluğunu görsətib durubdur. Bu yerdə mis elementində 1 zəriyyətli, indi elementində 1 zəriyyətli, kremli elementində isə 1 və 2 zəriyyətli ion ölçüşləri hasıl bulan, kalay elementində həm xuddu şündəyik. İndi bu alıngan spektrlərinin əsasi plazmasını, nümayəsini parametrdən tətbiq qılışa kilir deyən olsaq, bu alıngan spektrlərimizdən əsasi elektron zışlığını anıqlı deyən olsaq, bu yerdə Stark kengeniş usulü yardımında anıqlaş imkaniyyətinə ege olduq. Bu Stark effektimiz təşkil meydan mövcudluğu səbəbli atom molekulalarının arasındakı təsir nəticəsində spektrlərinin sızışı və bölünüşü yüzəyə gələrdi. Stark effekti köprak emisiya yutuluş nimlələri üçün həm küzətiş mümkün, spektrinin kengəyişini plazma spektrdəki çızıqlarda zərətləngən zərəçələrinin toqnoşuqdan gelib çıxarı. Bir də Stark effektini spektrinin kengliyini yarımını anıqlaşdı, Stark effektinin ifadası kilitirilgən. Bu ifadadan qaridiyan bolsaq, bir də W deyənimiz elektronların özəri təsir parametri, kətdə A, bir də ionların özəri təsir parametri, elimiz elektron sıçlığı. Şu ifadamızdan, birinci ifadamız elektronların özəri təsirini
ifadəsi, onun tərəfdəki ikinci ifadəmiz yolların özara təsirini ifadələyir. Vodorosumun bu müayən elementlərdə köpürək yonlar təsirinə nisbətən elektronlar təsiri yuxarı buladı. Hazır bu işimizdə köpürək elektronlar təsiri yuxarı bulanı üçün bizə fəqat elektron təsir qısmını alıb elektron zışlığı anıqlandı. Mənə bu da elektron təsiri xüsab yollarımızda alıngan spektr kinliğinin yarımını anıqlaş ifadəsi şöyrdən kiçkənə eniyyənə tapadan olsa bu elektron zışlığını bildirədi. Bir dəki W ifadəmiz elektronların özara təsirini şübhətəcə ədəbiyyatlarda xüsablanan, şu xüsablanan qiymətlərindən faydalanıldı. Gen spektrinin kinliğinin yarımını anıqlaşımızda Gauss impulsundan Gauss funksiyasından faydalandık. Çünkü bu Gauss ifadası Gauss ya ki Lorentz Voigt bilen maslaştırışımız mümkün. Bu ikide, üçte maslaştırıştan köpürak Gauss funksiyası bilen maslaştırışımız yukarı anıtlıkka ege buldu. Şunun için birinci resimimizde Gauss impulsu bilen salıştırılan spektrimiz. Şundan spektr kinliğinin yarımı ana 0.74 nanometreliği. Bu yerdə indi elementində hasıl olan spektrinin Gauss impulsundan salıştırılığını keltirilgən. Bu yerdə şikalaları ana 510 angstromdə, pəstə 4100 angstromdə və 4500 angstromdə şikalaları keltirilgən. Bula bir zərətin yonu düşlüyü anıqlanan. Kən elektronunu hararətini anıqlaşımız üçün plazmadagi bir yerdə təklif qılınan modeldən faydalandı. Əsasən, hasıl qılınan plazmanın temperaturası çıxarılan lazerin kubat zışlığına, həm də isə elementin atom massasına, keyin hasıl bolgan zəriyyətli yönəlişlərinə bağlı ekan. Şu yerdə ornalarına qoyub xarigiyan bolsak, biz təcrübədə faydalanan yadimiyak lazerimizin kubat zışlığı 10 üstü 11 vatna santimetr kvadrat kətliyin. Bir de A atom massası Z plazmadaki köp zəriyyətli yollar sayını. Şöyle anıqlaşda formulaya koyuldu, həm də pəstə cədvəldə kiltirildi. Yukarıda elektron zışlığı 10 üstü 7 dərəcədə, pəstə temperaturalar, məsələn, mislinin plazmasının temperaturası 15800 Kelvin, indiyindeki 8000 Kelvin, kremlindeki 22000 bir zəriyyətli ötüşdə, 2 zəriyyətli ötüşdə isə 26700, xələyindeki körüb tutmuş 30300 Kelvin və 2 zəriyyətli ötüşdə 36400 Kelvinge egəlikə anıqlandı. Xulasa qılıb aytadan olsaq, Lipps usulu saldalığı və nəmlələrin cahidə təxdil qoyuşunu öz içinə alıb, ölçəş imkaniyyəti cüdəkətdə. Bir də alınqan nəticələrimiz, mis, indi, kremni, kalay sırtında hasıl qılınan plazmalarının parametrini anıqlaşa imkan verdi. Lipps usulu yardımında anıqlanan plazmamızı erkən elektron zışlığı və elektron temperaturası aldığın hesaplanan nəticələrlə salıştırıldı. Diğerli biz ikən onunla yakınlıkı getirilir. İtibarınız üçün rahmet. Kiçkənə bir elanım var idi. Yine bir ötün geldi. Bizler de 27-28 May günü Ürgənç Dövlət Üniversitetində Fotonik Əmmamaları ve Rojnaş İstikvallar Məzusunda Fizika Matematik Fənlər Doktoru Profesör Bedilif Melis Rahmatullah İşinin xatırasıya başlangan Respublika İlmi Əncüməni ötkəsi rejələşdirilən. Bizler de Əncümənin kudagi şobalarda öz işini təşkil qılmadı. Mikrotolkunlu fotonika ve optofotonika, nanofotonika, optika ve lazer fizikası muammaları, kondensirlangan muxt fizikası, fizika ve fotonika sahasında mələkəli kadrlar tayyorlaşan innovasyon texnologiyaları yönəlişlərdə iş alıb varladı. Əncümənə qatnaşlarınızı təklif qılaman. Əgər yuvarmaqçı olsanız da adresini mənəmiz Damla'a bergənimiz. Yuvargan tezistəyini şu Google Scholar bazasında indekslənəndir. Xuda qalası. Yuvarınız üçün rəhmin. Məndə mən üçün bu qədər edir. Bu Rusça qədər Sağ olun. Ne hanım sağ olun. Ben de var. Bana siz şu dört elementi talep alsınlar. Numa sebepten bu kadar kadar parametreler fizik cihetten organelme gelmi ya organelme mesela size numa için şu dört element alınmaz. Yani siz de ben başka elementi faydalanız bu masada. Benim sorum. Yani ikincisi ne yapmak var? Siz ustanov gez açın. Sıkıntı. Sıkıntı. Ha ikinci. Yani.
Merman bir yerde siz katken orada spektre paylaşırsınız oraya bize. Nişanlı evde sen. Nişan yok. Siz katken de orası mı? Nur abone sizden katken halatta aşağı mesela anası kılıyorsunuz. Aha. Şu çıkan plazmasını spektre. Şurada bir yerde burçakı bağlı mı ya tahmini halatta halatta koyup anası kılıyorsunuz. Ya biz de burçakını karamadık yürüdü. Burçakını karamadık. Sen ne olursun? Eğer burçakını yaklaştırsam şu pikla çıkıyordu fakat intensivnosu yukarı rak oldu. İntensivnosu. Ötken durdu korunadınız mı? Abrasız kanak falan. Abrasız mana kısal. Abrasız kat argel falan. Kat argel falan. Böyle bir şey. İki de soru şu. Birinci sorunuza gelen olsak bu elementler bize de mevcut edildi. Çünkü şu elementlerde çok rahat teşhir edildi. Plazmanın bak kanalıyı kanak uğradı mı da? Bakın da flex var mı? Bakın da mesela atmosfera. Normal atmosfera şu aydın da flex. Bir kanak uğradı mı? Kanak bak kanalıyı kanak Nur nana sekund tamamda yönetip tutmuz ama bir üzüp bununla bulmadık. İmpuls çastası kadar da? 10 nana sekund. 10 nana sekund. İmpuls devam edici. Kayarda kılınca tecrübe? Ve iyon plazmada kılınca tecrübe. Sır ne maddi ise sır? Ne şu an? Ya kadar kolu. Ha sır ben de zevk. O titolarla ne? Linza koydum ama o titolarla spektrometre yönetip durdu. Ana bir de nizam. Ya nizam nasıl oluyor? Çin nizam olacak. Jüt mu? Jüt mu? Yok optikalı. Şu an optikalı. Şu an optikalı dedi. Optikalı basın. Nur karar mı çiğ kreya tarzı? Onu alt sında. Ben de kopya yukarılar da. Eğer optikalı basın. Kabul kılıç kurulmalar bu. Fata karşılığı. Gökümümüzde fata onunla gittiler deyildi. Onu yüzeyiz kattı. Kaptan doğru lazım. Ben onu kabul kılalardı. Lakin siz de bazı jüt deyken size Mabşe alt kısmında namaz bulunca, kabul kolu çoşu, namaz fatımda işte yok şeyin derse. Onunla iki enki halat ya da bir etken de spektre hatta meter ge. O etken de optik nur tala namaz boşu mümkün. Optik nur tala detektör. Karadır detektör bu zekeli kabul kolu. Kabul kolu çi detektör var, spektre anki ne özünde. Karşıya götmüyor. Uşa spektre bulan, hasılı ge nurlardı. Az ben bir kısmına ayıttım, indi bir şekil tınladı. Esas kısmı nanostruktura hasıl kılırsan, lazer ile mikrofya kılını sim bilen nanostruktura alır. Lazer nuru təsirinde mikrofya kılınladı. Mikro ölçeminde 100 mikro 100 mikron çıkkanda şuna kadar. Mikrofya kılınladı. Bu ikinci numaramızda işlemleri. Orada bu yıl gece yönetme işimizde şu dersini görüyorsunuz. O, bir şey optik spektr bulan, o zaryatlı kralısı mı kanal toplamış? Ana şu spektrler. Ya bu spektrler de bana... Burası mı optik diapazon ha? Ben alıyorum. Cengiz bir şey pastaygısı? Mesela tolkunuzu dediğin intensivliğe bağlılığı kilitlediğin. Zaten maşında kompütere yazı bağlanan. Zaryatlılığını toplamda edilmektedir. Zaryatlılığını ana bana sayt bana. physicsnist.go saytına girediğin bulsak, kaysiyetini yazadığın bulsak, şurada bu şey nümeler kilitlediğin. Şikalasına karar. Mesela iki şikalasına karar. Mesela 261 olan bulsa, şuradan kaydediğin bulsak, zaryatınızda bir zaryatlılığa doğru kere yaptığından. Bana bu saytta hazır hükümde kılıngan neticeler kirip bağlantıda. Bizden çekebilen makalamızdan ucu bu sayıda nümesine kirtilgendi. Bazı yengilen şundan anıklama aldıktan. Bakın ayetinde sağlıklı var. Sizin magisterle sağlıklı. Ha, rahmet. Rahmet. Ama yüzden İran'ı kahvere gelince bir köşeyiz.